Demə, oksigenlə azonun alınma reaksiyasını yazırıq. Bizə deyir ki, e, deməli, bunun başlanğıcı üçün sərfini tarazlığını öncə yazaq. Oksigen başlanğıc molu işarə edirəm A-nı. Sərf olunanı 3x-la, onda A-minus 3x qalacaq. Azondan da 2x əmələ gələcək. Çünki 3x oksigen sərf edəndə 2x azon əmələ gəlməlidir. Və bizə deyir ki, e, deyir ki, oksigen molekullarının sayı azon molekullarının sayından 5 ço dəfə çoxdur. Oksigen nə qədər oldu? A - 3x. Bunu bölürəm 2x-a. Azonun moluna eləyir 3.5. Burda a - 3x bərabərdir 7x, a ilə də 10x. Əvvəl deməli biz a-nı tapmışıq neçə x? 10x. Əvvəl 10x idi. Sonda isə sonda oksigenin a - 3x, yəni 7x-i qalıbdı. 2x-da azondan əmələ gəlib eləyib 9x. Deməli 10x-dan çıxırıq 9x, bölürük 10x-a, vururuq 100-dən, cavab verir 10%. Təbii ki azalma, çünki əvvəl 10x idi, indi 9x-dir. Buna görə də 10% azalma doğru cavab yəni.